Güneşin bir üzü, ayın ikisi var. Əkiz yaradıbdır onu yaradan. Biri ağ bəzəkli, o biri saya. Biri qız nəvəndi, o biri oğlan. Allahın veribdir ayaq düşərli. Hər ikisi doğuşdan kölgə sayalı. Oğlan dəliqanlı, qızımız zərli. Biri ağır yanaq, biri həyalı. Biri günəşdən nur, biri aypara. İşıq satsın dayım ata analı. Bəy çıxsını yedin, qız nəvən gəlin. Əynində gəlinmiş, əli xınalı. Hər ağız bir dua əfsanəsi var. Sirrin bilən bilir bizlərdən xəlvət. Səbəb Allahdandır, onda ixtiyar. Alqış dualarım Çin olar əlbət. İlahi təbərrik Tanrı payıdır. Görüm görməyəsiz afət bəlalar. Bugün əkizlərin 12 ayı. Bir yaşız mübarək, əkiz balalar. Yaşınız mübarək rəqəmlə başlar. Allah bir dərgah, bir yaradan vahid. Birdən yüzə qədər ömür saylar. Yaşayın bir ömür, firavan, məsud.